Heydər Əliyev ölkənin xalqın taleyi barədə qərar qəbul edəndə bunu həmişə uzaq görənliklə, gələcəyə hesablanmış şəkildə eləyirdi. O, son dərəcə dəqiqliklə hesablayırdı və əmin idi ki, dövlət quruculuğunun bütün mərhələlərində Azərbaycanlı qadınların da xüsusi xidmətlərinin olması mühüm şərtdir. Çünki Azərbaycanlı qadın təkcə ana deyil. O, gələcəyin övlad formalaşdıranı, milli dəyərlər sisteminin qorunması və təbliği kimi mühüm faktorların daşıyıcısı, icraçısıdır. O izdən dövlət idarəçiliyində, qanunverici orqanlarda təhsil sistemində mədəniyyət və incəsənət sahələrində çalışan lider qadınlara dövlətin xüsusi diqqətindən yana idi. Heydər Əliyev qazandığı çox böyük siyasi uğurların arxasında hər zaman ailəsinin dayandığını qürurla qeyd edirdi. Ölkədə mənim qədər unutuyan, mənim qədər onu, onu incisidən adam Olmayın. Mən onun həyat qurandan sonra bircə yaşadığımız evrində təəbirlər ki, mənim şiirlərim bütün onun haqqında deyilənlərdən daha da genişdir. 1 ml Heydər Əliyevin siyasi hakimiyyəti dövründə yetişdirilən qadın siyasətçilər də indi ölkənin milli mənəvi dəyərlərinin sistemləşməsi, qorunması və təbliğinin icraçıları kimi fəaliyyətlərini davam etdirirlər. Heydər Əliyev bizim ən böyük Azərbaycanlımızdır. Heydər Əliyev zamanın xalqımızın qarşısına çıxardığı bütün çətinlikləri, problemləri özünün müdriklik siyasəti ilə, ən əsası da xalqın gücü ilə dəf etməyi bacarmış və xalqımızın min illik müstəqil dövlətçilik arzusunu xəyaldan reallığa çevirmişdir. Heydər Əliyev 1969-cu ildə Azərbaycanın rəhbər təyin olunandan sonra Azərbaycan qadını obrazının qorunması, hüquqlarının təmin olunması üçün ən mühüm addımlar atırdı. Sovetlər dövründə o ilk dəfə Məc Azərbaycan qadınının problemlərinin həlli və haqqlarının qorunması üçün mühüm fərmanlar imzalamışdı. Bu proses Heydər Əliyevin ikinci dəfə hakimiyyətə gəlişindən sonra da davam etdirildi. 1998-ci ildə Azərbaycanda Qadın Problemləri üzrə Dövlət Komitəsi yaradıldı. Komitə Heydər Əliyevin Təhquilla 1998-ci ildə Azərbaycan qadınlarının birinci qourultayını, 2003-cü ildə ikinci qourultayını keçirdi. Bundan başqa 1998-ci ildə Azərbaycanda qadınların rolunun artırılması haqqında, 2000-ci ildə Azərbaycan Respublikasında dövlət qadın siyasətinin həyata keçirilməsi haqqında fərmanı imzaladı. Ölkənin Nazirlər Kabineti Azərbaycan Respublikasında qadın məsələləri üzrə 2000-2005-ci illər üçün milli fəaliyyət planını qəbul elədi. Əli Əliyevin müəllifi olduğu Ölkə Konstitusiyasında qadınların kişilərlə bərabər hüquqlu olması təsdiq edildi. Bu ölkədə milli mənəvi dəyərlər sisteminin əsasını təşkil edən Azərbaycan qadını obrazını kənar təzyiq və təqiblərdən, həmçinin siyasi məqsədlər alətinə çevrilməkdən qorudu. Daha sonra Azərbaycan qadın hüquqlarına dair bütün beynəlxalq konvensiyalara qoşuldu və beləcə dünya birleşdi. Heydər Əliyev bu dəyərləri lazımincə qiymətləndirə biləcək liderə yetişdirdi və həmin lider onu arzuladığı Azərbaycanı da qurdu, buna dair hesabatını da ən uğurlu, ən dəyərli şəkildə ümummilli liderin rohu qarşısında verdi. Artıq ölkə özünün milli dəyərlər sistemini qurur, öz maraqlarını müdafiə eləyir və bu prosesdə Azərbaycan qadınının da mühüm xidmətləri var. Jaləmtəlimova AzTV xəbər